Əziz izləyicilərimiz, rayonda, şəhərin mərkəzində 2 otaq, bir zal, kuxuna, hamam. Kuxunamızla sizi tanış eləyək. Girəcəkdə belə bir balaca kuxunamız var. Kuxunadan hamama daxil olduq. Hamam sanitər kuxunanın içindədir. Və indi isə keçək zala. Bu evimizin, bura evimizin zalıdır. Burada bir dənə belə yataq otağımız var. Zalın başında da bir dənə balaca otağımız var yenə. Burada da bir dənə otağımız. Qiymət 38 minə deyilir. Razılaşmamız var. Bizi izləməyi və TikTok'dan izləyib bəyənməyi unutmayın.